Cümə günü ağamız imamı zamanın günüdür. Bizdə ağanın qonağı yox. Onlar ev əhlidirsə, heç vaxtı onlar qonaqlarına diqqətsiz qalmaz, laqeyd qalmaz. Yetər ki, biz özümüzü qonaq kimi göstərə bilək, qonaq kimi apara bilək. Ev əhlinin vəzifəsi evinə gələn qonağa qulluq etməkdir. Hətta evinə gələn qonaq yaşsa ev yiyəsindən kiçik də olsa belə, ev yiyəsi sevə-sevə evinə gələn, qapısını açıb gələn qonağa qulluq eləməyi özünə şərəf bilir. Çünki axı onun evindədir. Yəni bu qonaqlığın bir rəsmidir, bir adətidir, qaydasıdır. Və biz də cümə günlər imam zamanı əgər qonağı yoxsa, gərək qonaqlığa uyğun özümüzü əməli şəkildə formalaşdıraq.